Keçənlərlə gələnlərin arasında hansı nöqtədə olduğumuzu aydınlaşdırmaq üçün həftənin hadisələrini qiymətləndirməyə ehtiyac var. Bu sualları onun üçün cavablandırmağa çalışacağıq. Yalan günündən sonra gələn həqiqət gecəsi. Aprel döyüşlərindən hələ də çıxarılmalı olan nəticələr hansılardır? Yenə o şəhərdə üz-üzə gəldik. Bu dəfəki Brüssel danışıqları əvvəlkindən nə ilə fərqlənəcək? Xüsusi əməliyyat bitdi, müharibə başlayır. Cümləsi bütün dünyanın əhalisini niyə narahat etməlidir? Bu axşam 21-də Real TV-də.